rahat bir tacdır. O mənlik deyil. Mən onlardayım. Çorolu operasının ən gözəl görüntüləri onlarda. Musiqiçilərin arasında elə bir münasibət ola bilməz. Eldarı düzgün qiymətləndirmədi. İrana 8 verdi. Evdə də hər gün onun söhbəti gedir. Yəni evlənmək. Ki, ən formada olan müğənnimə. Meyxanı sənətinin də biraz şaxələnməyində onun da rolu olub. Mənə xoşdur hələ bu göz yaşımda islanıram. Bunu qınamaq olmaz. Elton 10 il öncə yaşadıqlarını dilə gətirdi. Mənim imkanım o qədər yox idi. Ayaz Qasımovdan bir dənə dönər alırdıq, bir dənə ayran. Yalan oxumayacağım, doğru oxuyacağım. Bu yalanlarla dolu, bu savaşlarla dolu. İki məşhurun eşq yaşadıqlarını da dedilər. Bir qızla oğlanın dostluğuna həmişə belə də, yəni belə baxırlar. Gözlənilməz məqamı isə Mirkamilin studiyanı tərk etməsi oldu. Çox pul istəyir, lazım deyil. Əvəz olunmayan insan yoxdur. Sevdə Ələkbərzadədən soruşduq. Görəsən, nə zamana nə olacaq? Mən özümü xoşbəxt hiss edirəm. İki xanım məşhurun qalmaqalı getdikcə böyüdü. Özümü kimsə səviyyəsinə salan insan deyiləm. Gülay mənə yaşda balacadır, ola bilər cırnıyar, belə sələ ağlı kəsmir. Elə bir söz istifadə edibsə, çox səhv edib. Barışıq yaşanmayacaq. Ölənəcəm, bağışlamaram, nə danışırsan. Abbas və Röya, görəsən, bu iki dostu dostluqdan başqa nə birləşdirir? Abbasın səmimi açıqlamalarını indi eşidəcəksiniz və o etiraf edir ki, yox, onun etirafını öz dilindən eşidin. Onlarda. Ürəklə dedin, hə? Biz! Əməkdar artist Abbas Bağırov və Röya. Siz onları çox yerlərdə bir görürsünüz, sosial şəbəkələrdə izləyirsiniz, amma birgə duet oxuduqlarını yalnız bir dəfə eşitmişsiniz. Qorxudur məni sevgilim, ayrılıq, fani dünyada olmasın, iki şey ölüm, ayrılıq. Qorxudur məni sevgilim, ayrılıq. İki dost nəyə görə bir araya gəlib iş görmürlər. Onunla mənim aramda olan münasibət, heç bir incə sənət nümayəndələrinin, heç bir müğənnilərin, musiqiçilərin arasında elə bir münasibət ola bilməz. Və mən onu başa düşdüyüm kimi, o mənə başa düşdüyü kimi, heç kim elə başa düşə bilməz, nə onu, nə mənim. Qorxudur məni sevgilim, ayrılım. Fani dünyada olmasın, iki şey ölüm, ayrılım. Röyanın ən son dueti həmkarı Xəyyamla oldu. Görəsən, Abbas Bağırovun buna münasibəti necədir? Səni düşündüyüm qədər heç kəsi düşünmədim. Səni axtardığım qədər heç kəsi axtarmadım. Sənə vurulduğum qədər heç vaxt aşıq olmadım. Sən bir başqasan yar. Röyanla oxumayacağım da burada nə var ki? Sənə ehtiyacım var. Yəni, o bizim münasibətimizə körəyə bilməz. Nə olar ki, röyə oxuyub əcəb eləyib. Sənli gecələrimin həsrətini yaşayıb, yastığıma yağan damla-damla gözyaşlarımda sənin adını yazıb. Yəqin ki, bizə uyğun olan, bizə lazım olan bir mahnı yoxdur ki, biz onu bir yerdə oxuya bilməmişik. Çünki röyə başqaları ilə oxuduğu mahnını onlarda görüb. Onlar ola bilsin, o mahnını onlara yazıblar deyən oxuyublar. Təsadüf görüşdük, gizlicə öpüşdük, Allaha əhd edib dünyanı bölüşdük. Nə qədər küssək də yenə barışdıq, nə qədər zor olsa da alışdıq. Ən çox kim sevir deyə yarışdıq səninlə. Mənim röyəmlə olan duet elə bir duet olmalıdır ki, o röyə və mənə yazılmış bir mahnı olmalıdır. Bilərsəm, amma çox uğurlu alınmışdı. O, sürpriz elədim mən onu.
İki dost sosial şəbəkələrdə də çox aktivdirlər. Abbas Bağırov official. Mənim Instagram rəsmi səhifəmə harda ki özüm otururam. Heç kim oturmur və başqa heç orada da məni görə bilməz. Big, big booty, what you got a big booty. Oh. Big, big. Bəzən elə şəkillər qoyuram ki, elə kommentariyalar yazılar, mən sizə deyim, əzizlərim mənim. Biraz yumor hissiniz olsun. Ümumiyyətlə, şəkil qoyanda orada baxın o şəkilə nə kommentariya mən yazmışam, o kommentariya uyğun siz də kommentariya yazın. Mən oraya yazmamışam ki, ümumiyyətlə, nə isə müzakirə. Əgər nə isə mən müzakirə eləsəm, orada mən sual verəcəm. Siz buna necə yanaşırsınız? Artıq siz öz fikirlərinizi yaza bilərsiniz. Hər zaman maraqlı şəkilləri ilə seçilən Abbasın, sən demə, bir peşəsi də var. O, həm də fotoqrafda. Mən bəli, fotoqrafı da çox sevirəm. Ümumiyyətlə o sənətə də mənim çox böyük yəni istəyim var, sevgim var. Hətta fikirləşirəm ki, çəkdiyim fotolardan ibarət sərgi keçirdim. Onu da düşünürəm. Onu çox güman ki, mən yaz aylarına mən hazır edəcəm. O yeniliyimi də sizə təqdim edəcəm. Yəni mən incə sənət adamıyam. Yəni belə işlərlə məşğul olmalıyam. Hansı müğənni mi deyim, məşhur mu deyim, onun şəklini çəkmişsə zövq almışsın. Sevda Yahyevanı çəkmişəm. Həm özüm zövq almışam, həm onu sevib o şəkillərdir. Fəxriyə Xələfova gözəl model yer. Onun şəklini çəkmişəm, çox sevib şəkillərini. Rüyanı çəkmişəm konsertində, çox bəyənib. Afaqı, mənim sevdiyim, mənim çox hörmət etdiyim canım əzizim, onların sevimlisi. İstedadlı müğənnidən bu həftəlik bu qədər.